18 növbətlik Dünya Şərq Türkistanlıqlar Qeyrindaşlıq uçuruşu ötküzüldü. Qadirli görürmələrimiz əlbəttə şu İstanbul'da Şərq Türkistan Maarif və Həmkarlıq Cəmiyyəti tərəfindən UDA hər yili ötküzülüb kilovatqan Dünya Şərq Türkistanlıqlar Qeyrindaşlıq uçuruşu bu yılmı yana burunqudaklam naiti coşqun keyfiyyətdə dünyanın hər qaysı yerlərdən şu təşkilat rəhbərləri qatnaşqan şəkildə qızğın bir keyfiyyətdə 16 iyul İstanbul'un Zeytinburnu rayonundakı Kazlı Çeşme Mədəniyyət Mərkəzindəki şu eçiliş murasim bilan başlandı. Əlbəttə yuqarı deganimdək bu yığınğa dünyanın hər qaysı yerlərdən mehmanlar qatnaşdı və birinci gündəki eçilişdə şu Şərq Türkistan təşkilatlarının məsulları, vəkilləri, şundaqla Zeytinburnu qaymaqamı, Doktor Adem Uslu qatarlıq hökumət əməldarları, Türk təşkilatları, Zeytinburnu şəhərlik hökumətinin muavin rəisi, jurnalistlər iştirak qıldı. Və Zeytinburnu qaymaqamı Doktor Adem Uslu murasimdə söz qılıb, Maarif Cəmiyyəti qurulğanlığının 20 yıllığını təbrik etdi və özlərinin hər vaxt Şərq Türkistan davası üçün güc çıxırdığanlığını təkidlədi. Qeyrindaşlıq uçuruşu yığınının davamı hər günü biz bütün cəryanını huzuruna sunup tutuq yazmış şəkildə 18 iyul Türkiye'nin Kocaeli vilayətində davamlaşdı. Bu yılqı yığın əlbəttə ortaq dava, küçülük təşkilat, əməli hərəkət degan şuar astıda bu temada ötküzülgən olub, bu qətimdə qeyrindaşlıq uçuruşuğa Türkiye, Avropa dövlətləri, Türkistan Cumhuriyetləri qatarlıq köplügən dövlətlərindən gələn təşkilat məsulları, alimlər, akademiklər qatnaşdı. 2 gün cəryanındakı məclislər Şərq Türkistan Maarif Hərəkətinin quruluş basqıcı, qiymət qarashları və təcrübə savaqları, İslam və Şərq Türkistan davası, Şərq Türkistan davası, təlim, tərbiyə, milli kimlik və ictimai tərəqqiyat, Şərq Türkistan davası, siyasi təcrübələr, islahat qədəmləri və yeni yöneliş, Şərq Türkistan davası və həmkarlıq, qatarlıq baş temalar boyunca söhbət, münazirə, sual cevaplar asası davamlaşdı. İlgirikiden fərqli halətdə bu qətim şu yığınğa iştirak qılğıcı hər qaysı dövlətlərdən gələn mehmanlarının aktiv fikir verişi, söz qılışı, nurgun məsələlərə həll cari tepişi degəndək əlbəttə köpüncüsü yep haləti ötküzüldü yığın. Çünki təşkilatlar arasındakı buluvatqan bundan keyinki xizmət məsələsi də kən dairədə uç halətdə fikir oturğu qoyulğan şəkildə davamlaşqanlığı üçün nurguni məxfi edib verildi əlbəttə. Ümumi şəkildə xəbər bədi quşuyada deyilgən sözlərini. Qeyrindaşlıq uçuruşuq yana Şərq Türkistan xalqı üçün izgil avaz çıxırıb kilovatqan Doktor İhsan Şənocaq Samsun vilayətindən kelib, yığınğa qədəm təşrif qılıb, təbrik və tiləklərini bildirgəndən sırt, Şərq Türkistan istiqlalığı bolğan şəksiz ümidi və işəncini qayıtı təkidlədi. 18 növbətlik Dünya Şərq Türkistanlıqlar Qeyrindaşlıq uçuruşu 19 iyul kəşdə barlıq iştirakçıları aldıda xulası dokulatı elan qilish bilan muvaffəqiyyətlik axırlaşdı. Şərq Türkistan Maarif və Həmkarlıq Cəmiyyəti rəisi Musacan Ər bu yerdə xulas dokulatını oxub ötkəndən keyin şu uçuruşqa iştirak qılğan hər qaysı dövlətlərdən gələn barlıq təşkilat məsulları, vəkillərə, akademiklərə, ölümalarına şu xatirə şu yığınınki həm Maarif Cəmiyyəti qurulğanlığının 20 yıllığını əsiltidğan bir xatirə hədiyəsi təqdim qılıb yığın axırlaşqan boldu qadirli görmələrimiz. Əlbəttə dünyanın hər qaysı yerlərdə fəaliyyət qılıb atqan, hər birisi öz sahəsində xidmət qılıb atqan bu təşkilatlarımızға, bundan keyinki aldığımız bir il cəryanındakı xidmətlərə utuq diləyiimiz millətimiz üçün hər türlük nurgun nəticəlik işlərin ro'yobga chiqishiga ümidvarmiz.